Amerikalı aktyor Peter Mark Richman vəfat edib. Bir qaz axşam azı istinadən xəbər verir ki, 94 yaşlı sənətçi Woodland Hills'dəki evində dünyasını dəyişib. Peter tamaşaçılara məşhur Santa Barbara serialındakı Sissy obrazı ilə tanışdır. O, Sissy Capwell rolunu ilk ifadçısı olub. 33-cü seriyada ekran işindən ayrılıb. Həmin obrazı aktyorlar Paul Berg və Jarvis Bateman canlandırıblar. Richman eyni zamanda Qara Orxideya, Qorxunun Qorxusu kimi filmlərdə rol alıb.